Bu videoda sizlere dünyada yaşanmış gayri-adi beden quruluşuna malik olan insanlardan danışacağım. Ella Harper. Dəvə qız kimi tanınan Ella ayaqları arxaya əyilmiş halda doğulub. Ella 1870-1920-ci illər arasında yaşayıb. Ella bütün həyatı boyu həftədə 200 dollar qazandığı sirkdə çalışıb. 1886-cı ildə sirkdə işləməyə başlayan Ella 1905-ci ildə Robert Savali adlı biri ilə evlənir. 1906-cı ildə bir qızı oldu, amma o yaşamadı və Ella Harper 1921-ci ildə 51 yaşında kolon xərçəngindən həyatını itirir. Fanny Mills 1860-1899-cu illər arasında yaşamış Fanny Mills dünyada ən nadir xəstəliklərdən birinə sahib idi. O, Milroy adlı bir xəstəliklə mübarizə aparırdı. Bu xəstəlik ayaqlarının şişməsinə səbəb olurdu. Beldən yuxarı normal qadına bənzəyirdi. Xəstəliyin nəticəsində ayaqlarının birinin çəkisi 50 kilograma çatmışdı. Xarici görünüşü digər insanlardan fərqli olduğu üçün sirk rəhbərliyinin diqqətini çəkib. O, başqa işlə məşğul ola bilmədiyi üçün sirkdə işlənməyə məcbur olub. 1886-cı ildə Mills ögey qardaşı ilə evlənir. 1997-ci ildə ölü bir uşaq dünyaya gətirdi. Bu doğuşdan sonra o psixoloji travma alır və 39 yaşında dünyasını dəyişir. Maurice Tillet. Maurice Tillet 1903-cü ildə Rusiyada fransız bir ailədə dünyaya gəlib. Tillet 17 yaşından sonra qəribə bir xəstəliyə yoluxur. Bu xəstəlik sümüklərinin böyüməsinə səbəb olub. O peşəkar güləşçi olub. Fasiləsiz 19 ay heç bir döyüşdə məğlub olmamış və məğlub edilməz ləqəbini almışdır. O 1954-cü ildə 50 yaşında dünyasını dəyişir. Üç ayaqlı adam Frank Lentin 1889-cu ildə parazit əkizi ilə İtaliyada dünyaya gəlib. O parazit əkizi sayəsində uğurlu kariyer qurdu. Üçüncü ayağı ilə futbol topunu rahatlıqla idarə edə bilir, kəndir üzərindən tullanır və velosipedi idarə edirdi. 1966-cı ildə 77 yaşında ağciyər xərçəngindən dünyasını dəyişdi. Jean Libera İki bədənli adam 1884-cü ildə Romada sinəsində parazit əkizi ilə dünyaya gəlib. Parazit əkizi canlı idi və eyni zamanda hərəkət edə bilirdi. O evləndi və 4 normal övladı oldu. 1936-cı ildə 52 yaşında dünyasını dəyişdi. Elastik ağza malik olan Francisco Domingo dünyanın ən böyük ağzına malikdir. Bu adam rahatlıqla ağzında bir banka kola saxlaya bilir. Sathu Amar 49 ildir bu adam əlini yuxarıda saxlayır. Shiva tanrısı üçün əlini yuxarı qaldıran bu adam bir daha əlini aşağı endirməyib. Orada yaşayan insanlar onu müqəddəs hesab edir. 101 yaşlı Çinli Zhang adlı bu qadının alnında qəflətən buynuzlar peyda olub. Alimlər buynuzların çıxma səbəbini tapa bilməyib. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Thank you.